Türkiyəli tanınmış jurnalist Fulya Öztürk'ün Cumhuriyet Bayramı kombini sosial şəbəkələrdə trend olub. Fulyanın oktyabrın 29-unda geyindiyi köynək diqqət çəkib. O, geyindiyi qırmızı, ağ və ay ulduzlu köynək ilə şəklini sosial media hesabında "Hər şey bugün üçün özəldir" qeydi ilə paylaşıb. İstifadəçilər onun geyimini çox bəyənib və paylaşımına minlərlə şərh bəyənmə gəlib. Qeyd edək ki, oktyabrın 29-unda Türkiyədə Cumhuriyetin 100 illiyi böyük coşkuyla qeyd olunub.